Salam millet, hər vaxtınız xeyir olsun. Necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm yaxşısınız. Maşınlarınız da yaxşıdır. Deməli bu günləri bizdə nəzəri videodur. Bu əsasən gənc ustalarımız üçündür və sürücülərimizin bu barədə sualları məni bu videonu çəkməyə motivasiya elədi. Sağ olun. Sağ olun ki kommentlərdə belə şeyləri istəyirsiniz, belə şeyləri yazırsınız. Mənə də bunu çəkib göstərmək qalır. Məhərik xanamın çirkli olmasından ötürü sizdən özür istəyirəm. Çirkli olduğuna görə sizdən özür istəyirəm. Mən məhərik xananı yumuram, təmizləmirəm bildiyiniz kimi. Demək olar ki, mən bu məhərik xanada heç nəyə əl vurmamışam. Yalnız əlavələr eləmişəm. Vəssalam. Nəysə, sözüm onda yox. Deməli, mən bir vaxt post paylaşmışdım ki, sizin istəklərinizə uyğun olaraq mövzuları əlavə eləyək. Orada əlavə olunacaq mövzuların arasında manus mexanizmi barəsində məlumatlar da var idi. Yəni, əsasən metqalar barəsində soruşurdular, işarələrin üst-üstə düşməsi filan. Amma bunlar hamısı qaynaqlanma nöqtəsini belə deyə də tapmalıdır. Ona görə də biz birinci vanus mexanizmindən başlayacağıq. Orada məndə bəzi kommentlərdə həddindən artıq suallar var ki, usta, mən vanusdan qorxuram, vanuslu maşın almağa dəyərmi filan bilmirəm. Deməli, burdan həmin o sürücülərə ünvanlanıram ki, gözəl qardaşlarım, gözəl xanımlar, bizim belə deyək də, hal-hazır ki, yaşadığımız dövrdə demək olar ki, vanussuz maşın qalmayıb. Bütün mexanizmlər hamısı ya maksimal iş qabiliyyətinə, faydalı iş əmsalını artırmasına uyğunlaşır, ya da ki, ekologiyanın qorunmasına uyğunlaşır. Ona görə mexanizmlərin hamısını dəyişdirirlər, mexanizmin hamısına əl gəzdirirlər, köhnə maşınlar artıq sıradan çıxır, yavaş-yavaş yerlərini yeni mexanizmlər alırlar. Ona görə də mən sizə hal-hazırda artıq pilot versiyanı keçmiş və yerinə oturuşmuş, yəni qəbul olunmuş bir mexanizm olan Vanus'dan danışmaq istəyirəm. Buna Yaponlar VVTi sistem deyirlər, nə bilim, Koreyalılar VVTi sistem deyirlər, VVI sistem deyirlər. İndi hərəsi bir söz deyirlər. Amma yekun nəticədə Azərbaycan dilində bunun adı qaz paylayıcı valın müəyyən dərəcələri döndərilməsi mexanizmidir. Yəni, tərcümədə sırf belə çıxır, alışma bucağının dəyişdirilməsi. Amma, belə deyək, biz hal-hazırda bu mexanizmin necə işləməsi dərinləməyinə getməyəcəyik. Amma bu mexanizm nədən ibarətdir, o nəyinə yiyirlər, nələr var və nə necə yoxlanmalıdır, nasazlığı, hansı şəkildə yoxlanmalıdır, onları deyəcəm. Bu həm də gənc video, gənc ustalar üçün gözəl bir video olacaq. Ona görə də zəhmət olmasa indidən bir like qoyun kanala. Əgər abunə olmamışsınızsa, abunə olun. Videonu paylaşın. Əgər belə bir nasazlığı olan dostunuz, tanışınız varsa, qoy o da öz dərdinə çarə tapsın. Mən bu işi görməkdə yalnız və yalnız sürücülərimizi və gənc ustalarımızı maarifləndirməkdir məqsədim. Burada başqa heç bir maddi və mənəvi xeyir güdmürəm. Mənəvi xeyir güdürəm, amma maddi xeyir güdmürəm. Ona görə də kim nəsə öyrənirsə halal xoş olsun. Biz isə davam eləyək. Deməli, əvvəlcədən deyim ki, bu mexanizm, yəni vanus mexanizmi, qaz paylayıcı valın müəyyən dərəcələrə döndərilməsi və effektivliyinin artırılması mexanizmi klapanların lazımi vəziyyətdə, yəni silindr klapanlarının lazımi vəziyyətdə hər yüklənmə qabiliyyətinə görə açılması deməkdir. Yəni, deməli, gördüyünüz mexanizm, vanusun aktuatorlarını siz buradan görürsünüz. Vanus mexanizmi öz içərdədir. Gördüyünüz mexanizm qaz paylayıcı valın hər yükləmə rejimində, yəni boş gedişdə, xalastoy xodda, nə bilim, qazı tam basanda, qazı yarım basanda lazımi vəziyyətə döndərilməsindən ötürüdür və giriş və çıxış klapanı məndə 2 dənədir, amma
elə mühərriklər var ki, onların vanus mexanizmi bir dənədir. Çox vaxtı giriş 99% giriş qaz paylayıcı valvunda yerləşdirilir. Çünki bizə əsas havanın silindirə daxil olmasını tənzimləmək lazımdır. Ona görə də mütəxəssislər bir vanuslu mexanizmləri yalnız giriş mexanizmasına quraşdırır. Giriş qaz paylayıcı valvuna quraşdırırlar. Kəkələdim, üzrlü sayın. Deməli, indi isə gəlin onun mexanizmləri ilə tanış olaq və görək ümumiyyətlə bu nə olan şeydir və necə fəaliyyət göstərir. Deməli, bizim hal-hazırda gördüyümüz mexanizm sizin avtomobilinizdə bunun şəkili başqa cür ola bilər. Mən videolarımda vanus aktuatorunu necə dəyişdiyimi və necə xarab olduğunu, məsələn, orada səhv eləmirəmsə Chevrolet Cruze 1.8 var, Astra H var və digər maşınlar da var. Hyundai-lar var filan besmə. Səs eşitdiniz? Maşın soyuyur. Ona görə belə bir səs eləyir. Deməli, sizdə aktuatorun fasonu bu şəkildə yumru olmaya bilər, uzunsov ola bilər. 99% maşınlarda elədir, belə şponka oxşuyur. Uzun və içində kanallar var. Bu da eyni şeydir, amma bu yastı düzəldə bilər. Yəni, bu sayaq düzəldə bilər. Deməli, bu içərdə vanus mexanizmini döndərməkdən ötürüdür və vanus mexanizmi də qaz paylayıcı valın ulduzuna qeydirilib və qaz paylayıcı valın ulduzunu döndərməklə qaz paylayıcı valın müəyyən dərəcələrinə dönməsini təmin edir və bu da giriş havasının lazımi səviyyədə klapandan içəri girməsinə və çıxmasına xidmət edir. Eləcə də çıxış havasını da idarə edən vanus var məndə, yəni mənim maşınım 2 vanusludur. Ona görə məndə belə deyək, rejimlər çox mükəmməl şəkildə idarə olunur. Turbinli mühərriklərdə demək olar ki, 2 dənə olur. 50%-dən çoxunda 2 dənə olur. Deməli, bəs bu necə idarə olunur? Deməli, bu mexanizm yağ təzyiqi əsasında idarə olunur və elektron qidalanması var. Elektron qidalanması müntəzəm müsbət gərginlikdən və siqnaldan ibarətdir. Yəni, bura 2 dənə kabel gəlir. Müntəzəm müsbət gərginlik və siqnal. Siqnalı ölçməkdən ötürü biz nədən istifadə edirik? Osiloqrafdan istifadə edirik. Siqnalı düzləşdirilmiş şimdir və amplitudasının gedişiyyatından asılı olaraq, tezliyindən asılı olaraq, belə deyək, qaz paylayıcı val öz yerini tənzimləyir. Müntəzəm içində təzyiq, yağ təzyiqi olmasa, döndərilməsi mümkün deyil. Bəs bu işi kim müşahidə eləyir? Deməli, bu işi müşahidə eləməkdən ötürü sistemin hansı vəziyyəti aldığını görməkdən ötürü bura qaz paylayıcı valın vəziyyəti sensoru qoyulub və bu sensorda 3 qidalanması var. Biri mənfi, biri müsbət, biri isə siqnaldır. Deməli, qaz paylayıcı valın vəziyyəti sensoru bütün maşınlarda vanusun böyründə yerləşməyə bilər. Məsələn, Hyundai-larda bu belə deyil. Qaz paylayıcı valın vəziyyəti sensoru qaz paylayıcı valın vəziyyətini bu tərəfdəki buradakı şponkadan müəyyən eləyir, buradakı dişlərdən müəyyən eləyir, valın başındakı ulduzdan, belə deyək də, necə deyim sizə, dillərdən müəyyən eləyir. Amma belə deyək də, vanusun özü isə bu tərəfdə yerləşir, məsəl üçün. Bunun heç bir fərqi yoxdur. Vəziyyəti müşahidə eləməkdən ötürü mexanizm var, yəni sensor var, vəziyyəti müşahidə eləməkdən ötürü sensor var, burada yerləşir, bu çıxışdır. Vəziyyəti idarə eləməkdən ötürü siqnalımız var, vəziyyətin idarə olunmasını təşkil eləməkdən ötürü klapanımız var, vəziyyətin nə yerdə olduğunu müəyyən eləməkdən ötürü, yenə də deyirəm, sensorumuz var və vəziyyəti almaqdan ötürü nəyimiz var? Qaz paylayıcı valımız var. Nə ola bilir? Deməli, siqnal itə bilir. Siqnal itirsə ya problem kabeldədir, ya da beyindədir. Bunu yəqin ki, müəyyən eləmək olur. Plus itə bilir, yəni müsbət gərginlik itə bilir, yenə də. Ya kabeldədir, ya da ki, hansısa bir perdəxranitil, yəni qoruyucuda filan.
Yağ təzyiqi itə bilir. Yağ təzyiqi itsə vanus dönməyəcək. Mühərrikiniz qeyni müntəzəm işləyəcək. Yəni yaxşı işləməyəcək. Çox biyədəb bir səs gəlir onda. Bu vanusun nasazlığı mənasına gəlmir. Yağ təzyiqinin olmamasının mənasına gəlir. Ona görə də birinci növbədə motoristlər yağ təzyiqini ölçməlidirlər. Manometrlə qoşulurlar. Ara, bu gənc ustalar üçündür də, yəni əlbəttə ki, deməli yağ sensorunun yerindən manometrlə qoşulurlar və nə edirlər? Yağ təzyiqini ölçürlər. Yağ təzyiqi olmasa vanus dönməyəcək. Sonra olur ki, bunun içindəki yağ kanalları tutulur. Çox vaxt setkaları cırılır. Bunda setka olmur, amma o şponka şəklində olanlarda setka olur. Belə uzun sof şam şəklində olanlarda setka olur. Onların setkaları tutulur və yağ çirkili halda girir içəri, onun kanallarını tutur və qaz paylayıcı valı döndərə bilmir. Onda nasazlıq əmələ gəlir və sensor vəziyyətdən narazı olur. Olur ki, sensorun özü, bu maqnet induktiv sensordur, yəni ucunda maqneti var. Valın dönməsindən asılı olaraq onun qütblərinin dəyişməsini müşahidə edir və düzbucaqlı şəkildə impulslar ötürür. Əgər impuls itirsə, sensoru açıb baxmaq məsləhətdir. Açıb baxıb, belə deyək də, ucunu filan baxmaq lazımdır, maqneti yerindədir, müqavimətini ölçmək filan. Deməli, ondan sonra, qaz paylayıcı valın özünün ulduzunda problem ola bilər. Onda lüft əmələ gəlir, sep uzanır və yaxud da ki, kəmərin dişi yeyilir. Onda yenə də deyirəm, yəni işarələr qaçır ora-bura. Onda vəziyyət dirsəkli valın sensorunun xoşuna gəlmir. Dirsəkli valın sensoru aşağıdadır. Mən də arxa tərəfdə yerləşir, startyorun arxasında. Amma dirsəkli valın özü orada yerləşir. Deməli, bu vəziyyət dirsəkli valın sensorunun xoşuna gəlmir və avtomobil gec işə düşə bilər. İşə düşməyə məsələsi Nissanlarda ola bilər ki, işə düşməsin. Mercedesdə ola bilər işə düşməsin. Bu vanusa görə. Amma, yəni elə avtomobillər var ki, onların iş qabiliyyəti dirsəkli valın sensorundan götürülür. Ona görə, yəni qaz paylayıcı valın sensoru buna elə də güclü təsir edə bilmir. Sonra nə ola bilər? Sonra val qırıla bilər. Valın ortasında çartda olanda avtomobil bir neçə silindirin üzərində işləyir. Onda da vanus mexanizmi mühərriki tam idarə edə bilmir. Sonra nə ola bilər? Sonra başqa heç nə ola bilməz. Sensorun dedim, idarə etməsini dedim, aktuatorun özünün xarab olmasını dedim. Bir də vanus mexanizmi özü xarab ola bilər. Yəni bu aktuatorun arxasında vanus mexanizmi dayanır. Onun özü xarab ola bilər, amma o belə deyək də xarab olanda çox belə deyək, pis bir səs gəlir, belə dizel səsi kimi səs gəlir, amma bu çox belə nadir hallarda olur. Heç demək olar ki, mən öz ustalıq kariyeramda buna bir dəfə ya iki dəfə rast gəlmişəm ki, yəni vanus xarab olsun. Əsasən bu aktuatorlar xarab olurlar. Vəssalam. Başqa da burada heç nə yoxdur. Bu mexanizm bildiyiniz kimi, əvvəldə dediyim kimi, bizə qaz paylayıcı valı hər rejimdə, yəni sürətdə, farsajda, nə bilim, xalastoyda, hər rejimdə lazım olan vəziyyətə döndərməyə döndürüdür. Yəni, burada qorxulu heç nə yoxdur. Bu maşınları almağa dəyər mi? Əlbəttə dəyər. Yəni, nə problem var ki? İndi bütün maşınlar onsuz da vanuslandır. Mən istədim sizə vanus barəsində məlumat verim, bilmirəm, uzun oldu deyəsən, amma çalışdım ki, hər şey barəsində danışım. Nəyisə yadımdan çıxartdımsa, kimisə yadındadsa, zəhmət olmasa əlavə eləsin. Bəs salam. Yolda qalmayın, cəmat.